Tramvaydan olan izləyicimizin ayırbayət deyə müraciət bir mövzunun gündəmə gətirilməsini labüd etdi. İzləyicimiz kamera qarşısında danışmaqdan imtina eləsə də, kişi yaraşdırma, səsləndirdiyi problemin sadəcə Goranboy yox, Gəncə və bütövlükdə qərb bölgəsində aktual olduğunu ortaya çıxardı. Söhbət eşitmə və danışma qabiliyyəti məhdud olan uşaqların təhsilindən gedir. Mövzunu Gülnar Fazil qızı davam etdirir. Uşaqların düzgün təhsil alması həm fərd olaraq onların, həm də millət olaraq bizim sağlam gələcəyimizin zəmanətidir. Lakin təəssüflə qeyd etməliyik ki, bugün Azərbaycanda fəaliyyət göstərən orta məktəblərin əksəriyyəti heç də hər şagird üçün əlçatan deyil. Xüsusilə də eşitmə və danışma məhdudiyyətli uşaqlar üçün. Məsələ burasındadır ki, lalkar uşaqların digər tipik uşaqlarla birgə təhsil almaları çox vaxt mümkün olmur. Bu uşaqların eşitmə problemi olduqlarına görə çox şey mənimsəyə bilmirlər. Müəllimlər də ona uyğun deyirlər ki, eşitməyən uşaqlarına işitmək bacarıq olsun. Onlar normal inkişafda olan uşaqlarla işitmək bacarıqları var. Bu uşaqlara özlərinə mütəxəssisi lazımdır, yəni surdoloq lazımdır ki, bu uşaqlarla məşğul olsun. Belə olan halda sual yaranır. Eşitmə və danışma məhdudiyyətli uşaqlar harda və necə təhsil almalıdırlar? Azərbaycanda lalkar uşaqların təhsili üçün 2 internat məktəbi fəaliyyət göstərir və 1000-ə yaxın uşaq bu tədris ocaqlarında təhsil alır. Bu 2 internat məktəbləri spesifikliyinə görə bir-birindən fərqlənir. Çünki biri tam eşitməyən uşaqlar üçündür, eşitmək və danışmaq üçün, danışmayan uşaqlar üçündür, yəni lalkar uşaqlar üçündür. Digəri isə zəif eşidən və sonrasında karlaşmış uşaqlar üçündür. Bildirirəm ki, həmin uşaqlar 11 il ərzində tədris alırlar, lakin onlara 9 il ümumi təhsil proqramı 9 ili əsas keçirilir. Çünki onlarda həmin o müəyyən eşitməklə, nitqlə bağlı problem olduğuna görə 2 il daha artıq onlar tədris alırlar və bu proses yüngülləşdirilmiş şəkildə aparılır. Bu internat məktəblərində lalkar uşaqların təhsili üçün hər cür şərait var, amma Amması budur ki, onların hər ikisi Bakıda fəaliyyət göstərir. Belə olan halda bölgələrdə yaşayan və övladlarını paytaxta aparmaq imkanı olmayan valideynlər üz tutur müxtəlif reabilitasiya mərkəzlərinə. Bizim mərkəzə müraciət edirlər, amma biz onlara lazımi xidmət göstərə bilmirik. Ona görə ki, bu uşaqların bu uşaqlara xidmət göstərmək üçün xüsusi ləvazimatlar lazımdır, xüsusi avadanlıq lazımdır, səs gücləndirici aparatlar lazımdır, özlərinin aparatından başqa müəllimin səsini gücləndirən aparatlar olur. O şərait bizdə olmur deyə biz ancaq o uşaqların ümumi inkişafından məşğul ola bilirik ki, o uşaqlar ən azından valideynin sözünə baxa bilsin. Ümumi inkişaf isə təhsil demək deyil. Gəncədə 45 nömrəli xüsusi məktəb fəaliyyət göstərir ki, əqli və fiziki məhdudiyyətli xüsusi qayğıya ehtiyacı olan uşaqlar burada təhsil alır. Məktəbin xidmətlərindən eşitmə qabiliyyəti zəif olan uşaqlar da yararlanır, amma yalnız eşitmə qabiliyyəti zəif olanlar. Bu qabiliyyətini tamamilə itirən uşaqların burada təhsil almaları isə mümkün deyil. Bu istiqamətdə Təhsil Nazirliyi tərəfindən də bir sıra addımların atılması nəzərdə tutulub. Bu il 17 ümumi təhsil internat məktəbi İnteqrasiyalı təlimli gimnaziyaya çevrilmişdir. Məqsəd elə regionlarda həmin xüsusi təhsilə cəlb olunacaq uşaqlar üçün xüsusi siniflərin yaradılmasıdır. Biz artıq həmin gimnaziyanın hansı regionda yerləşməsindən asılı olaraq və həmin regionda sağlam imkanları məhdud uşaqların xüsusiyyətlərindən asılı olaraq həmin xüsusi siniflərin açılmasını nəzərdə tuturuq. Gələn ildən bu addımlar yəqin ki, başlayacaqdır. Növbəti ilə isə elə də çox vaxt qalmayıb. Ümid edək ki, bu istiqamətdə işlərə qısa vaxt ərzində başlanılacaq və mövcud problem regionlardakı həlli həqiqətən də gələn ildən o tərəfə qalmayacaq. Gülnar Fazilqızı, Bəhram Dəryagir, Gəncə.